Salam, xoş gördük, hörmətli izləyicilər. Saray qəsəbəsində Kupçalı ev 75 min manata, yəni bu ev. Satışa çıxarıldı, fərqli bir evdir. Ona görə iş yekundan sonra gəldim, çəkdim ki, tez bu evi görəsiniz. İndi bura məhəccər vurulacaq, buralar rənglənəcək, işıqlar qoşulacaq. Həqiqətən super evdir. Özə məhəllədə birinci evdir. Yəni yolla ara yolu yoxdur, birbaşa qanuni məhəllədən birinci evdir. Bu da evin kupçasıdır, bu da texpasportudur. Hazırdır. Yəni alan kimi birbaşa qeydiyyata düşə biləcəyiniz bir evdir. Hələ 75 mindən endirim də edəcək. Kanalizasiyası mərkəzidir, həmişə kimi trapını göstərim. Qazı, suyu, işığı, sayğacları hamısı qaydasında olacaq. Hasarlar, ev özü hamısı tarsoqda emisiya olacaq. Fərqli bir proyektdir. Mətbəxdən, bax buradan bir dənə zəmət hamısı çəkək. Mətbəxdən bu balkona çıxmaq üçün xüsusi qapı qoyulub oradan. Onu da indi buralar məhəccər vurulacaq, lap qəşəng səliqəli görsənəcək. Evimizin buradan da ara məsafəsi var. Bax belə bir məsafə ayrılıb. Hasarın qıraqlarından da ağac üçün, gül üçün yerlər qoyulub. Bu da podvalımızdır. Bu da podvalıdır. İndi yığış olacaq. Siz inşallah gələnə bunlar hamısı tərtəmiz olacaq. Bax belə. Burada da kombinin yeri nəzərdə tutulub. İnşallah burada da kombini qoyarsınız. Neçə daş kürsülüdür? 7 daş kürsülü evdir. Bax buradan gəldik, çıxdıq bura. Görürsünüz, bax xüsusi tumbalarla, betonla, kolonla, kəmərlə tikilmiş evdir. Mütləq gəlin bu evə baxın. Elə bunun balkonu xüsusilə bir otaq kimidir. Baxın. Görürsünüz, bax həqiqətən səliqəli evdir. Buradan da krişaya çıxmaq üçün yer qoyulub. Bura xüsusi əlavə işıq qoyulub. Bu gördüklər hamısı ricerlər kolonlarda, düzdür? Davam edin evin içərisinə. Burada demək aboy, laminat, qapılar. Belə xırdapara işləri qalıb. Mən tez gəldim ki, bunu gəlib mütləq canlı görəsiniz. 3 otaqlı evdir. 75 min manata da qiymətində endirim olunacaq. Gəlin qonaq otağına baxaq. Bax bu qonaq otağıdır. Telestetin yeridir. Xüsusi rampiya ayrılıb. İndi patolog, tavan, divarlar hamısı işlənəndən sonra gəlib bunu görəcəksiniz. Həqiqətən yaraşıqlı çıxacaq. Bu da pəncərəsidir. Pəncərədən bir dənə də öz həyətinə bir də baxaq. Bax həyətini də buradan göstərirəm, görəsiniz. Deməli, Kurqavoy qoşa daş kubiklə tikilmiş evdir. Kurqavoy qoşa daş kubiklə tikilib. Neçə 40-ın 40 fundamentidir. Kubikdən sonra üstündən də kəmər fırladır. Kəmər həmin o balkonların üstü ilə belə gedir. İnşallah bunları gələndə canlı sizə göstərəcəm. Hələ qoy bu qapılar laminat aboy olsun, lap qəşəng görsənəcək. Bu da mətbəxidir. Mətbəxin meyvələr arası keramikası vurulur. Görürsünüz, bütün avadanlıqlar alınıb. Siz bu evə baxmağa gələndə bu işlər yekunlaşacaq. Bayaq izah elədiyim var idi, o balkona çıxış. O da bax bu qapıdır. Buradan bir də balkona belə xüsusi çıxış qoyulub. Oradan da girişi var, bu mətbəxdən də var. Sonra yataq otaqlarına baxaq. Məsələn, bu bir yataq otağıdır. Görürsünüz, bu bir yataq otağıdır. Burada ramka vurursunuz da. Hə, bir yataq otağı buradadır. Bir yataq otağı da bax budur. Bax bir yataq otağı da buradadır. Ümumilikdə 3 otaqlı evdir. Ev neçədir? Onun 8-ədir ev, çöldən çölə. İndi gələndə Kupçada görəcəksiniz. Onun 9-a. Onun 9-adır. Bir dənə sanitar qovşağını da göstərək. Bu da sanitar qovşağıdır. Bu da sanitar qovşağı. Bax belə. Bir də izah edirəm. Deməli, Saray qəsəbəsində Cəmiyyət Oz yaxınlaşın, Tərlan Şaldıq Sarayı var. Tərlan Şaldıq Sarayından yəqin bir 500 metr, 600 metr arxada məsafədədir. Sadəcə bu məhəllənin birbaşa birinci evidir. Yəni küçədən də heç yerə dönmürsən, heç ara məsafəyə girmirsən. Birbaşa birinci evdir. 75 min manata satışa çıxarılıb, kupçasını göstərdim. Qiymətində endirim olunacaq. O yüzden yaxşı endirim edəcək. Mütləq gəlin bu evə baxın. Sağ olun.